Katolik maraqlı açıqlamalarla həmişə doğrudan da nəsə deyir də, yox, doğrudan təsdiqini tapır dedikləri də. Öz də başqalarından fərqli olaraq daha cəsarətli deyir. Bəzən adamlar deyir ki, Tolik ona görə bu fikirləri cəsarətlə deyir ki, onun arxasında kimsə dayanıb qorxmur. Mən belə deməzdim. Bilirsiniz necədir? Hadisələrə baxır. Təbii ki, hadisələrə baxır. Dünyaya baxır, ətrafına baxır, dosta, tanışa. Münasibət bildirir də, yaxşı-yaxşıdır, pis-pisdir. Niyə görə deməli ki, yox, Tolik ona görə qorxmur. Əgər bir qadın xəyanət edirsə, Tolik bunu görürsə, niyə də münasibət bildirməsən? Və o xəyanət edən qadınlardan danışır. Əyirdən çıxan kimi, üç nöqtə. Bəli, Tarix Əliyev, Tolik kimi tanıdığımız aparıcısı olduğu proqramda həyat yoldaşına xəyanət edən şəxslərdən söhbət açıb. Düzdür, daima qadınları müdafiə edirəm. Bu dəfə mən gəldim ki, 99% da olmasa, bir 30% Tolikin fikirlərinə razılaşıram və təsdiq edirəm ki, bəli, bu qadınlar var. Mən eşidəndə dəhşətə gəldim, deyir, əri filan nazirlikdə işləyir, deyirəm, ay balam, o nazirlikdə çalışan adamlar hamımızı nəzarət altında saxlayıb. Və bir arvadını niyə nəzarət altında saxlaya bilmir? Deyir ki, evə kamera qoyub əri. Deyirəm, bəs kamera var. Necə ola bilər kamera, deyir, özlə bilirsiniz necədir, kamera birbaşa kişi öz iş yerində izləyir də o kameranı. Deyir, içində qadın deyir ki, nə bilim, deyir, kameranın qabağına qara örtük qoyur, kamera qarşısına göy işıqlar birdən-birə keçdi, kamera dayanır həmin anlar, nə bilim, 100 dənə qadınların da var, həmişə düşünürük kişilərdir. Xəyanət edən qadınlarda, oy, bilirsiniz nələr var, çox şeyləri bilirlər. Və Tolik bəzi qadınların ərlərinə xəyanətini efirdən bildirim. Mən xanımlar tanıyıram ki, əri normal yerdə işləyir, bəli. Normal kişidir, bəli. Amma o ərinin adını batırır. Əri evdən çıxan kimi ərindən 15 yaş kiçik cavan oğlanı gətirir, salır evinə. Özü o qadının ham qohum əqrabası da bilir, atası da bilir, anası da bilir. Mən Tolik... Bəli, yenə də edirəm 99% yox, 30% sənin fikrinlə razılaşıram ki, bəli, bəzi qadınlarımız var və məhz cavan, gənc oğlanları evinə gətirir, sonra da oğlanlar gedir, kənarda danışır ki, bilirsiniz mən kimin arvadınla görüşürəm? Bax belə, məndən bu qədər, Sara Səfra, bağdur.